İş tapmaq üçün bir çox müxtəlif diplom lazımdır. <laughs> diplom mənim üçün 3-cü və ya da 4-cü mövzulu. İnsanlar sizin nətetərinizi görəndə sizə təsdiq <laughs> verəcəkləri Dostlar, e, verişimizin ikinci hissəsində yenidən hərbinizi salamlayıram. Bildiyiniz kimi bu günkü qonağımız yenidən Qəzən Fərbəy idi. Qəzən Fərbəy, yenidən salamlayıram sizi. E, biz keçən dəfə yarımçıq qaldıq qismən. Çox maraqlı mövzuydu əslində ki, bir-birimizi kopyalamaq məsələsi. Baxın, hazır gəlin acı reallıqdır. Mən bu barədə hər gün danışıram ki, Azərbaycan xüsusilə gənclər arasında bu günlərdə kopyalama o qədər yüksək səviyyədədir ki, orijinaldı, orijinaldıq itib. Bəli, yəni, bir-bir digər buraxılışda siz dediniz ki, "atam dedi belə elə", "dostlarım dedi belə elə", "qohumlarım dedi" dedi belə falan kəsdirdi, hətta daya əmi dedi. Və bunun nəticəsində nə olur? Görürsüz ki, eyni fakültədən məzun olan 25 tələbə 25 də bir-birinə oxşuyur. E, və onların maksimum indi bazar belə də indi tələb-təklif ərisi əlis, ərisi ilə formulaşır. 2 dənə yer var, intervyudan ikisi keçir, 23-ü qalıq işsiz və nə deyəydilər? Nəticədə diplomum var, oxumuşam, amma işsizəm. Bəli. Bax, mənim sualım budur. Doğurdanmı o diplomlular bu gün işsizdir? Yoxsa əslində iş tapmaq üçün bizə diplom lazım deyil? İş tapmaq üçün birsa yəni mətləb diplom lazım deyil. <laughs> diplom mənim üçün üçüncü və ya da dördüncü mövzudur. <laughs> İş tapmaq üçün belə deyim, mənə görə iradə lazımdır. Birinci növbədə iradə lazımdır, istək lazımdır və biraz belə deyim, beyində informasiya mövzuda olmalıdır ki, yəni bu bu informasiyaları kitabdən qəbul edə bilərsən, internetdən qəbul edə bilərsən dostundan, tanışından olduğun ortamlardan müxtəlif informasiyalar qəbul edə bilərsən. Bu informasiyaları beynində qarışdırıb nə eləmək istədiyini bi, tapa bilərsən əslində. Aha, Və o istəyinin arxasına getsən, məqsədli şəkildə təbii ki, bu müxtəlif bəhanələr uydurmaqla yox, bu günün işini sabaha saxlamaqla yox. Yəni bu mövzuları uzatmadan istəyəvə tərəf getsən istə məcəllə ilə işi yaratmaq məsələ Yaratma. problem deyil <gülüyor> <gülüyor> problem deyil doğru Bəli. bax çox yaşan mövzıya toxundunuz əslində elə siz də bu ihatələnmişsiz də xeyli gəncləri var ətrafınızda söhbət edirsiniz indi Bəli. nə olsun ki ola bilər ki sosial şəbəkə o qədər də yəni aktiv olmasanız da amma tanıdığınız insanların sayı az deyil sizcə bizim gəncliyin bax o sadaladığımız parametrlər var idi qətiyyətliyi iradəliyi şirin arxasına getmək niyə bu çatışmır çox hallarda bizdə və axı onlar bu mövzunu vurğuladım. İnsanlar bir-birinə baxıb hərəkət eləyirlər. İnsanlar bir-birinə baxıb hərəkət elədiyi üçün mən düşünürəm ki, e, belə deyim, bir-birlərinin kopyalayıyırlar. Kopyaladıkları üçün dediyim kimi öz fikirləri ortalıqda olmadığı üçün adamlar üzülürsə və gələr. İdi bax mi? sualımız budur da. Bax e, siz də o cənzlərdən birisiniz. İndiləcəksiz yerə gəlmişdən 21 yaş. Siz kopyalamadınız. Mhm. Düz. Bir insan da bu gün bizim podkastımıza baxır, deyir ki, Hı -hı. Məndə artıq qərar verirəm ki, bundan sonra heçm kopyam olmayacam. Bəli. Amma bu çağuz üzərində rahatlıq yazarı pozarıq. Amma əməli praktik addımlara keçəndə, bəli, onlar elə bir şeylər yaşayırlar ki, ən azı psixoloji cəhətdən də təb gətirə bilmirlər. Düzdür. Bura nələr Hı -hı. daxil ola bilər? Ta ki sıxıntı ola bilər, cəmiyyətin təzyiqi, hətta evdəkilərin təzyiqi. 100%. Bax, həll yolu nədir? Həll yolu nədir, bax onu istəyirəm. Həll yolu, belə deyim, çıxdığınız yola və netəzə inanmaqdı. Başqa bir həll yolu yoxdu. Yəni sizə müxtəlif təzyiqlər olacaq, müxtəlif fikirlər olacaq. Sən işin gücün yoxdur deyəndə olacaq, bu nə işdə seçimsən özünə diqqət çıxartma. Özündən Amerika kəşf edəmə deyəndə olacaq. Nə bilməyim, məncə bir şey olmayacaq ama bax da deyib motivasiyadan salmaq istəyənlər dolacaq və ya hətta bu belə deyim, SES TV yolda fəaliyyətə başladığı zaman da qarşıınıza müəyyən barierələr də çıxacaq. Məsələ bunun həll olunmasına fokuslanmaqdır. Yəni hər hansı bir maneeyə nail rastlaşırsınızsa, onun problemini fikirləşməlisiniz. Problemdən qaçmağı yox. Bizim cəmiyyətdə gənclərimiz adətən problemdən qaçmaq haqqında fikirləşir. Məsəl üçün iş qurmaq istəyir, bir addım atır, məsəl üçün gedir bir müştəriyə ilə danışır, ona atqaz eləyir özü ilə danışır, onad qəzi. Bu necə əhli? Məndə alınmır, əvso. Məsələ bitdi. O adam yəni, məsə... çox məsələ. Yəni ətrafını cinayətləndirir də axı. Özünü cinayətləndirir daha hmm. çox, bəli. Ki yəni bəlkə mən yaxşı danışmadım, bəlkə mənim satış qabiliyyətim yaxşı, ə, bəlkə mən, mən təzəəm bu bazarda bu alınmır. Sonra yadına düşür xalasının, dayısının, dostlarının dediyi sözləri. Gördüm, biz sənə demişdik. Hə, biz sənə demişdik və sair. Açığı mən belə bir söz deyim qısa olaraq. Mən bu işi görəndə mən bu işə quranda mənim də məsusun müəyyən qohumlarım mənə demişdi ki bu nə işdir özünə seçmisən. Ümid et sən, sən ay, <görlük> bəli, nə ilə məşğulsan ay bala. Sən nə ilə məşğulsan, işinin gücünün adı nədir? Mən bu tip şeylərindən mən rastlaşmışam. Amma adamlıq görəndən sonrakı hə Qəzənfər özü qazandı, özü getdi Fransaya, özü qazandı, özü getdi qaz İspaniyaya, bəli, bəli. özü getdi özünə maşın aldı, özü getdi hansı bir problemlərini. Heç yerə bu gün 96 işləmir, rahat istədiyin kimi. Rahatdı, istəyəndə getməsin bu gün işə otursun, çayını içsin olsun kofesini sizin kimləsə görüşsün. Adamlar artıq belə deyim yalnızca saxlayın. İnsanlar sizin nəticənizi görəndə sizə təsdiq verəcəklər. Nəticəniz olana kimi hamı danlayacaq, hamı Məlum, məsləhət ruhdan verəcək, ruhdan salacaq. Amma artıq o insanlar ki, mənim nəticələrimi görürlər və çox gözəl bir illər ki, mən onu ailə dəstəyi ilə yox. Özüm öz qazancımla, öz iradəmdən eləyirəm. Artıq o adamlara başqa yol buraxmır siz hə, artıq. Artıq o adamlar hə. deyirlər ki, halaldır, hə. bazardır, hə. sizin sizdən məsləhət al. Hə, məsləhəcilər məsləhət alırlar bu adda ha <laughs> bunu nə tərlədim, bunu nəzəri eləməsəyir. Yəni belə deyim, heç nəyə fikir vermədən məntiqli qurduğunuz məqsədin ardınca gedin. Amma problemləri həll etməyə çalışın, problemlərdən qaçmağa yox. Hı, çox gözəl. Qəzənov pa, mənim növbəti sualım budur. Bu barədə də özüm çox danışıram. Bu klassik anlayışda sahəvi biliklər var da, təkcə ixtisaslar bu günlərdə. Məsələn, bir universitetə girəndə iqtisadiyyat var, bölünür müəyyən qollara, mühəndislik var, həkimlik var. Hı -hı. Bir də bu 21-ci əsrin xüsusiyyəti ilə internet dövrünün sahələri var. Ki, Yəni siz onunla məşğulsunuz. Bax bu marketinq, PR, SMM, reklam. Hı -hı. Hətta sizin ümumən biz danışanda həmişə şey deyirsiniz, mən özümü biznesmen kimi görürəm. Bəli. Da. Bax bu müasir dövrün biznesidir, artıq keçmiş dünyanın biznesi fərqlidir. Çünki keçmiş dünyada o sənaye inqilabı idi də, 96 işlənin bir faktoriya olmalıdır, minlərlə işçi işləməlidir. Müasir nədir? Əlaqə dünyasıdır. Bəli. Siz burada oturub tək insan, üç insan milyonluq biznes qurur da, düzdürmü? Bu biznes start universitetdə öyrədilmir. Razısınız, düzdür, düzdür. Baş indi mən indi çox kitab oxuyan insanam. Deyək ki, mən kitab oxudum. Amma siz daha çox kitaba yox, əməli, praktik əməllər üstünlük verirsiniz. Təcrübədən öyrənirsiniz, düzdür, deyilmi? Düzdür. Vax bu necə edirsiz yəni? Hələ 21 yaşında hardan gedib təcrübələr tapırsınız? Sonra hardan çıxardırsınız? Üstüncə mən sizin qədər riskli değildim bu zamanında. Bu danışdıqlarınızı da mən özümsü analiz edəndə. Mən əsasən oxumuşam, sonra bilimlə hərəkət eləmişəm, nəticə almışam. Bəli. Sizdə bu necə baş verir? Mən edin, e, belə deyim, e, ümumiyyətlə kitab oxuduğum dövrlər olub məndə bayaq qısa bir teaser verdim sizə. Mən məktəbdə oxuduğum dövrlərdə götürdüm 12 dənə kitabı. Bu tarix idi, coğrafiya idi, yani, amma tarix idi. Hə, şey. Götürdüm, qoydum anamın qarşısına bu kitabların Anam. hamısını. İndi bu podkastlara baxanda yadıma düşəcək. <laughs> qoydum qabağına dedim ki bu, bu kitabları qoyursuz mənim qabağıma məzdur edirsiniz ki mən bunu oxuyum və bunların hər birisi üçün mən məşğələyə gedim çıxartdım ki dən kitab biri Philip Kotler-in kitabı idi biri də Dale Carnegie-nin kitabı idi səfiyatımda da isə dedim bax mənim bu kitablardan öyrəndiyim şey milyon dənə bu kitaba bərabərdi yəni mənim üçün bunlar zaten universitetdi Bəli. Hanım zə ilə baxdı, baxdı, baxdı mənə, dedi ki, özün bilirsən, nə edirsən, elə. <laughs> yəni müəyyən qədər təridiş davranır, çünki əksər valideynlər elə davranır. Bəli, yox, bəli, bəli, yox bəli. sağ olsun, <laughs> həqiqətən mənim valideynim Başa bu dəstək məsələlərdə dəstəkləyib məni. Heç vaxt belə deyim, e, mənə qarşı, hə, qarşı çıxmayıb heç vaxt. Hmm. Yəni müəyyən təcrübələri təbii ki, mən də kitablardan əldə eləmişəm. Yəni oxunmuşam. E, Orda biznesmenlərin təcrübələri var, harda səhv eliyiblər, harda qazanıblar, harda itiriblər. Artıq özümdə enerjini topladım toplayandan sonra da artıq iş dünyasına girəndə belə deyim təcrübəni axtarmağa ehtiyacı yoxdur. Təcrübənin özü sizin qarşınıza çıxacaq. Kimsə sizi aldadacaq, kimsə belə deyim dərəduzluq eləyəcək, kimsə sizi dəstəkləyəcək. Kimnəsə dansa sözü prosta eşidəsiz, öyrənəsiz. Yəni təcrübəni axtarmağa ehtiyacı yoxdur. Siz belə deyim iş dünyasının içünə girin və yaxud da sevdiyiniz sahənin içindən girin, təcrübənin özü sizə qarşı çıxacaq. Təbii ki, əgər siz, yenə deyirəm, aktiv və məqsədlə şəkildə bunla məşğulsunuzsa, başdan sovdunuz, vaxt aşırı məqsədinizlə məşğulsunuzsa, nə təcrübə hmm. qarşınıza çıxacaq, nə də uğur. Bəli, çox doğru. Mən sual. belə fikirləşirəm. Əla, gözəl, çox maraqlı. E, və növbəti bir sualım da var. Yəqin ki, bu bizim artıq sona yaxınlaşırıq son suallarımdan biri olar. Əsas iki sual olacaq. Birin e, Deməli baxın, bu indi bizim podkastımıza qulaq asan insanlar bəzən soruşa bilərlər ki, indi biz tam olaraq dəqiq çıxara bilmədik axı qazan pərbəkdə bu iş nədir yəni? Bax elə işin gözəlliyi də odur. Bu günləri bizim eyni səhli mənə verirlər ki, bəzən yaşlı indi biz rayona falan gedəndə mədən, "Bala nə ilə məşğulsan?" deyirəm ki, özüm də bilmirəm, mən nə deyim ki, nə ilə məşğulam? <laughs> "İngilis dili müəllimisən?" Məllim. "Valla ingilis dili öyrəyirəm." deyəcəylər. Amma indi mən otururam evdə, danışıram, yəni mentor deyim məntirnədir. Yəni bu anlayış heç formalaşmayıb da. E, bax, sizə də sualım budur bu günləri. Mən də sizə öz əsəsinə baxanda, SMM desəm, o da var, marketinq o da var, biznesin özü də var çünki idarə edirsiniz siz. Burada hətta siz pulun idarə edilməsini də çox gözəl bacarırsınız. E, bax, bu 3-4 sahəni birləşdirəndən sonra E siz bizim gənclərimizə nə tövsiyələr edirdiniz? Yəni bunu ayrı-ayrılıqda gedib bir-bir universitetdə, təbii ki, bu gün təhsil bazarlığı var da, 200 mata getdim, 3 addımda oğur qazandım, nə bilim, 1 addımda falan filan belə elə. Bax, bunlara qarşı münasibətiniz dəyərmi? Ya? Mən demirəm təhsilə getməyin, baxın yanlış anlamasınlar. Mən demirəm işləməyin üzərinizə kitab oxumuy. Amma bu təhsilləri də seçərkən çox diqqətli olmaq lazımdır da. Məsələn, açıq deyim, mən oturub, əgər gənc olsaydım 16-17 yaşımda, sizi oturub dinləmək mənim üçün daha praktik olardı. Nə ünivərsitetdə bu günləri biznesin idarə edilməsi dərsi deyib ona 500 manat maaş alan müəllimlə. Yəni tənqid etsəm bura mə, ha, amma reallıq budur, yəni. Bizim məqsədimiz də hər gəncinin ki, yaxşı pul qazansın, irəli keçsin, işləsin. Bax, nə deyərdiz mə bu müasir təlim təlim və təlimbazlıq haqqında və bunun alternativi. M mənim ə, tam səmimi fikirlərimi deyəcəm, bəlkə kimdəsa qızıq yaradar, kimdəsa <laughs> yaratmaz. Bu təlimlər ki var, indi başdan sonra pul qazanam, nəyinə bu motivasiya verici təlimlərin hamısı mənim üçün pul tələsidir Ay salam. Yığılar 200 nəfər olar, hərəsindən hmm. nə bilim 30 manat, 50 manat alırlar. Qazanc var, nağd şəkildə. Rasxod minimumdur. Adamlar deyirlər ki, narahat olma, məqsəd də ol, cücdür. Ol, Əhəl olacaq hər şey, nə bilim, bu olacaq, səhər dur, nə bilim, belə elə axşam yatanda. Sən canavar ilə... satsa, hə, başlayırlar <laughs> motivasiya verməyə. Bunlar ə. insanlara motivasiya vermək üçün pul qazanan şəxslərdir. Ə. Ə. Şəxsən mən heso treninglərdə iştirak edə bilmirəm. Eləməmiş. Oxuduğum kitablar isə adətən e, nə isə öyrənə biləcəyim kitab olub. Yəni e, kitablar çoxdur. Hansı ki motivasiya verici kitabları var və yoxda hansısa mislisün, məlumatı əldə edə biləcəyin kitablar. Məsəl üçün Varla ata kasaba ata kitabından mənə öyrəndiyim bir şey olmuşdu. Hı -hı. Aktivlər və passivlər. Yəni məsələn avtomobil mənə görə aktiv idi də, yəni superdir, işə yarayır. Sən Hı -hı. onu alırsan. Hı -hı. Amma Mən o kitabdan nə öyrəndim ki, avtomobil şəxsi istifadə üçündüsə, bu passivdir. Bu səndən pulu aparır. Aparır, bəli. Yox, əgər sən bunu almısan, ареndaya verirsənsə, bu aktivdir. Gətirir, bu sənə mən. pul gətirir. Ümumiyyətlə kitablarda nəsə öyrənəsənsə, kitabları oxu. Təlimdən nə isə, hansısa mövzunu öyrənməyə gedirsənsə gedin, yoxsa əgər kimsə hansısa şüar qoyub ki, Hı -hı. Ə, uğurlu gələcəyə doğru təlimi, məsələn, boş verin getsin, Bir yəni. Biz kitab oxun, həyatınız dəyişsin. Siz sadəcə o, o adama pul qazandırmağa bəli. və vaxtınızı itirməyə gedirsiniz. Bəli. Mənim sözün şəxsi yanaşmam budur. Təlimlərə gedin, kitab oxuyun, amma o kitabları, o təlimləri diqqətə alın ki, ordan siz nə səs öyrənəsiz. Yəni oxuduqlarınızı tətbiq edin, da, belə demək istəyirsiniz, əla. Qəzəmə və bizim artıq verilişimi sona çatdır. Həqiqətən çox maraqlı oldu. Əminəm ki, yəni dəstədə danışılacaq çox mövzular var bu barədə, amma qısa bir sizi bir, bir tanıtım videosu olsun bu auditoriyaya. Hı. Əminəm ki, növbəti görüşlərdə yenə e, görüşəcəyik. Amma sual deyim işte, yaşda. Bax, sizin adınızdan gənclərə bir çağırish. Belə bir ki, sizə bir fürsət yaradılır və 2 dəqiqə vaxt verilir. Nə deyəcəksiniz bu gənclərə? Çağırışım bu olardı ki, bütün ətrafınızı, tanışlarınızı qoyun bir kənara. Demə yətdə formalaşan bu ego ilə bağlı hisslərinizi qoyun bir kənara. İxtisən nəyi hiss eləyirsizsə onla məqsədli şəkildə məşğul olun. Qalan hər şeyi, təcrübəsi vəsait gəlir, hamısı vaxtında özünüz görəcəksiz ki, qarşınıza çıxır, hər şey öz istədiyiniz kimi olur. Fikri bizi yayındırmayın bir məqsədlə bir şeylə məşğul olun. Cəmiyyəti və eqonu qoyun kənara. Əla. Çox sağ olun, minnətdaram. 100%-dən razıyam. E, Təşəkkür edirəm gəldiyiniz üçün. Qazanfər bəy, ümid edirəm ki, sizin də səhifənizdə hər halda Qazanfər bəyin gördüyü işlər barədə də bətaq eləyəcəm. Səhifəsi ilə tanış olasınız. Və mənim mesajım nə idi burada yoldaşlar? Sizə gördünüz kimi bəzən deyillər. Azərbaycanlı uğur qazanmaq olmaz. Mən Almaniyada yaşasam belə elərdim. Uğur ancaq Amerikadadır. Xeyr yoldaşlar, uğur hər yerdədir. Sadəcə onu axtarıb tapıb və həyata keçirmək lazımdır və bugünkü Azərbaycan reallığında biz 21 yaşlı bir gəncin e, bu qədər işlər görməsinə və bundan sonra da mən əminəm ki, qəzənfər bəng gördü işlər e, bizim gördüyümüz işlər onun kölgəsində qalacaq çünki yaş faktoru var, onun gələcəyi irəlidədir, dövrən dəyişir, sürətli dəyişir. Amma kimlər uğur qazanacaq? O insanlar ki, yalnız və yalnız e, dövrün diktə etdiyi şərtlərlə oturub durmağı və ondan ən yaxşı formada faydalanmağı bacarır. Yoxsa biz fərqi yoxdur 2023-cü ildə yaşayaq, iPhone 14 istifadə edəcək, amma zehniyyətimiz yenə də bir 50-60-cı illərin zehniyyətidsə, onda heç nə ortaya çıxmayacaq. Hər birinizə uğurlar və şəxsi inkişaf laboratoriyasının digər mövzularında sizinlə görüşmədək.